17. günün duası. Bismillahirrahmanirrahim. Allahumma ihdini. Ey mənim Allahım, bugün məni yaxşı əməllərə yönəld. Belə bir gündə mənim bütün arzu və ehtiyaclarımı ödəl. Ey izahlara ehtiyacı olmayan Allah! Ey hamının qəlbində olanları bilən, salamın olsun Muhammed və onun pak əhli beytinə. Ya alimən bimə fəsdurəl aləmin, salli alə Muhammedin və aləmin.